Gel gel yavaş yavaş. İntizarda koyma konakları. Səfail gözün aydın. Balam bəxtəvər olsun. Qoy həmişə qafında qırmızı lent kəsilsin. Nə ver toyunda inşallah. Təmə servisinin bütün kollektivinə təşəkkürümüzü bildiririk. Fərid qardaşımızın rəhbərliyi altında masallı dekor dizaynın kollektivinə də təşəkkür edirik. Ateş başarlığa görə, gözəl dekorasiyaya görə. Ömrə yaraşıqdır həyata zinnət. Arzudur, istəkdir, xoş niyyətdir toy. Bütün subaylara kaş ola qismət. Alın yazısıdır, bir ziynətdir toy. Ayaq saxlasın. İndi bəyimizi vəsf eləyək inşallah dostlar. Əziz qonaqlar, elə bir alqış salağın qoy toyxana titrənsin. Alqışları gəlsin. Həyəcan var Səfay. Keçdi getdi. Bəy qədəmlərim mübarək olsun, mübarək olsun. Dədə baba qaydasıyla səni qarşılayacam. Bəy qədəmlərim mübarək olsun, mübarək olsun. Xoş haydar, xoş ilə yaparsın səni. Ömür yollarında öz yarınızla görüm qoşa-qoşa qarırsın sizi. Ömür keçib gedən illər kərvanı, Pağda illərin ən gözəl anı. Vüsala yetirən iki cavanı, Vüsalın hicrana dönməsin ay bəy. Aynə alır bu müqəddəs olacaq, siz onu sanmayın oyun oyuncaq. Evdə söz olar, söhbət olar, ancaq gərək biri sussun dinməsin ay bəy. Sağ ol, eşk olsun. Bu mahnını ben toyun ortasında okuyurdum ama standarttan çıkıram kenara. Bəli. Ha, ver oradan dəmimizi ver, zahargahı ver. Ergün, senden habersiz demişti ki, efemi, toyxanaya girəndə bilirsən nə istəyirəm, bilirsən nə istəyirəm. Deyir atamla oynamak istəyirəm, amma alqışlarına. Sədalansın hər yana, qoy bu toyun sədası. Xoşbəxt olsun ay Allah, səfailin balası. İstəyirəm bu toyda atamla oynayım mən, deyim gülüm sənlənək atamla oynayım mən. İstəyirəm bu toyda atamla oynayım mən, deyim gülüm sənlənək atamla oynayım. Ürəkdən alqışlar. Sədalansın hər yana musiqinin sədası. Qoşmaq dolsun ayağına səfailin. İstəyirəm bu toyda atamla oynayım mən, deyim gülüm sənlənək atamla oynayım mən. İstəyirəm bu toyda atamla oynayım mən, deyim gülüm sənlənək dostlarla oynayım. Bəyim, bəyim dostları, bir ürəyim dostları. Xoş buyurun, xoş gəlib, Hamzə bəyim dostları. Xoş buyurun, xoş gəlib, hər günün dostları. Eşk olsun masallıya, dəmircilər kəndinə.
dostları, hoş buyurum, hoş gelip. Təzə bəyim dostları, hoş buyurum, hoş gelip. Təzə bəyim dostları. Dostlar, bir alkış gelsin sizlerden. Hele oynamak dalda bir. He, gitti. Vağzalı gelsin. Vağzalı. Akranalar aparım ben gelmeyi. Emir geçsin ölsün, yaşayın koşa. Cavanlar toyunuz mübarek olsun. Attığınız qədəm dəyməsin daşa. Cavanlar toyunuz mübarek olsun. Xoşbəxt olasız, qoşa qarıyasız, yar yanlardan olasız, subaylarınızdan görəsiniz. Allah mübarek eləsin, Allah xeyir versin deyirik. Səfail qardaşımızın gözləri aydın olsun inşallah. Hər vaxtınız xeyir olsun, əziz və hörmətli qonaqlar, mehriban dostlar. Siz hamılıqla Səfail qardaşımızın ocağına xoş gəlib, səfa gətirmişsiniz. İcazə verin, mənə verilən bu gözəl fürsətdən də istifadə edərək, bizim Elgün bəyin bu toy gününü, səadət dolu gününü təbrik edim.